Rusiyanın Komsomolskaya Pravda qəzetinin Ermənistan və Xankəndi haqqında hazırladığı reportajda bir daha aydın olur ki, ermənilər gələcəklə bağlı çox bədmindirlər. Belə ki, həm Ermənistandan, həm də Rus sülhməramların nəzarət etdiyi Qarabağdan köç var. Artıq Qarabağa görə ölmək istəməyən ermənilər hesab edirlər ki, hər şeyin günahkarı məhz Qarabağdır. Pulumuz ora axır, uşaqlarımız da Qarabağlılar üçün ölür. Ona görə də gəlin onlardan qurtulaq və rahat yaşa. Eyni zamanda qeyd edilir ki, yay mövsümü bitəndən sonra ölkəni daha çox adamın tərk etdiyi hiss olunacaq. Stat. Bir erməni dostum Vardanın evi tam bir dəlixana idi. Almaniyadan olan nəvə nə Rus, nə də erməni dilində bilmir və Alman dilində cici filmlərini tələb edir. Rusiyadan gələn nəvə hələ danışmağa başlamayıb, amma ən azından müəyyən Rus və erməni sözlərini başa düşür. Los Angeles'dan isə qardaşı gəlib. Hamı sakitləşib, Rus arağı içmək üçün masaya oturanda Vardan ağır şəkildə deyir. Bu ilin ilk 4 ayında 80 min insan Ermənistanı tərk edib. Geri dönmə ehtimalı da yoxdur. Sonra yay gələcək, bütün qohumlar dağılacaq və biz burada qalacaq. İnsanlar olmayan bir ölkədə böyük bir köç var burada. Milli tarixi nümunəmiz bax budur. Doğma torpağımızı tərk etmək, yad bir ölkədə olmaq, Ararat dağının şəklini divara asmaq və sadəcə kədərlənmək statın sonu. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının sədri müavini Afsəddin Nəbiyevin fikrincə artıq erməni cəmiyyəti və siyasi istəblişmenti bir həqiqəti dərk etməlidir ki, 21-ci əsrdə mifoloji təsəvvürlərlə hər hansı bir xalqın və dövlətin gələcəyini qurmaq mümkün deyildir. Bunu biz demirik. 1986-cı ildə İrəvan Üniversitetinin buraxdığı Ermənistan və ətraf rayonların toponimikası kitabında erməni alimləri göstərir. Orada qeyd olunur ki, burada yaşayan erməni əhalisinin 70% yerli əhali deyil. Bu əhali müxtəlif vaxtlarda buraya köçürülüb. Bu faktları ona görə vurğuluyuram ki, Ermənistan adlanan əraziyə köçürülən əhali bu bölgədə heç vaxt məskunlaşa bilmir. Çünki oranı coğrafi şəraiti və iqliminə uyğunlaşmış yerli əhali məhz Azərbaycanlılar olub. Məntiqlə hər hansı bir ağır sosial-iqtisadi yaşayış tərzi öz yaşadığı vətəni tərk etməyə əsas ola bilməz. Deməli, bu ölkədə yaşayan ermənilər əsl həqiqəti dərk etməyə başlayırlar. Günü bu gün Ermənistan sürətlə boşalır. Əhali Rusiya, Avropaya, Amerikaya sürətlə axın edir. Baxın, Afrikada heç bir qidası, ərzağı olmayan insanlar belə yaşadığı yeri tərk etmirlər. Onlar yaşadıkları yerə vətən kimi baxaraq ağır şərtlərə dözüb öz yurtlarında yaşamağa davam edirlər. Erməni siyasətçiləri bu bölgədə bir mənalı olaraq o qədər cinayətlər törədiblər ki, qonşu dövlətlərin heç birinin Ermənistana etimadı, inamı qalmayıb. Sürətli köçün bir amili də budur. Üstəlik Qarabağ artıq ermənilər üçün qulpsuz bir çamadan amilinə çevrilib. Hesab edirəm ki, bu proses uzun illər belə davam edəcək. Erməni xalqı və siyasətçiləri indi reallıqları qəbul edib, bölgədə sülhün və əminamanlığın təmin olunması üçün güzəşlərə getməyi bacarmasalar, bu dövlətin yaxın illərdə çöküşü qaçılmazdır.